Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı jurnalist, keçmiş Ayna Zerkala qəzetlərinin baş redaktoru Elçin Işıqlıdır. Elçin mən xoş gəlmiş studiyamıza, salam edirəm. Təşəkkür edirəm, çox sağ olun. Bugün Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun qətlindən 11 il ötür. Bu 11 ildə nələr dəyişdi, nələr baş verdi media sahəsində, bütün bunlar barəsində Elçin Işıqlı ilə müzakirə aparacaq. Elçin bəy, Elmar Hüseynovun itkisi ağır itki oldu və amma o itkidən sonra jurnalistlərdə belə bir ümid var idi ki, daha doğrusu ümid deməyək buna, düşünürdülər ki, artıq media baskılar azalacaq. Azaldı mı? Yəni, Elmarın qətlindən sonra böyük bir indiki müasir və çox dərdə olan bir kəlməni işlədim. Şok yaşandı. Bəli, sözsüz. Sarsıntı keçirdi hamı. Amma qorxu olmadı. Yəni, qorxmadıq. İlk hadisiydi. Yəni, müstəqil Azərbaycanın tarixində. İlk hadisədən başqa bilirsiniz, o zamanlar mediamız hələ bu gündə deyildi. Doğru. Orada mediada söz deyənlər var idi, mediada söz sahibləri var idi, media müstəqil, mən deyə bilərəm, və tənqidçi media camiyəsi daha güclü idi və daha güclü deyəndə mövcud idi. İndi təəssüf ki, həmin mövcudluğu haqqında bir şey deyə bilmərəm. Yəni, ondan sonra azalma getdi, zəifləmə getdi və indiki vəziyyətə gəlib çatmışam. Acınacaqlı vəziyyətdir. Mən belə düşünürəm ki, bizim problemlər artıq molekulyar səviyyəyə keçibdir. Bizim problemlər hüceyrələrin lap daxilindəki o molekullar, atom, nə bilim, neytron, nüvə, hamısı çox pis vəziyyətdədir. Və zahirən nə qədər daha çox təmtəraqlı ola biliriksə, maliyyə baxımından kimsə müəyyən bir qrup üzdə olan və hökumətdə, hökumətlə çalışan, hökumətlə yaxşı münasibətlərdə olan media strukturları və onlardan başqa demək olar ki, heç bir media strukturu da qalmayıb. Yəni, tərəzinin gözünə qoyanda ancaq bir tərəf var, o tərəf çəkir aşağı. Yəni, bu nöqtəyi nəzərdən biz çox zəifləmişik və problemlərimiz də oradan da molekulyar səviyyədədir. Niyə zəifləmə getdi ki, Elçin bəy? Həmin vaxtları bir daha analiz edək. Elmar Hüseynovun qətlindən sonra, onun dəfnində, onun sonraki tədbirlərdə jurnalistlərin ağzından od püskürülürdü sanki. Hamı bir yerdə idi, hamı çiyin-çiyin idi. Bəs bunun qarşısını nə ilə almaq mümkün oldu? Niyə aldılar? Və yaxud da ki, jurnalistlər niyə yox oldu həmin jurnalistlər? Bilirsiniz, qəribə olsa da mənə elə gəlir ki, məişət məhv elədi. Nə mənada məişət məhv elədi? Çünki jurnalistika elə bir peşədir ki, özünü tam jurnalistikaya həsr eləyən həmkarlarımız yəni qara qəpik sahibidirlər. Amma məsələn, mən bəlkə də uyğun deyil, amma belə bir misal çəkmək istəyirəm ki, əgər fikir verirsinizsə, bizdə bizim televiziyalarda, özəl televiziyalarda mahnı müsabiqələri, konkursları keçiriləndə həmişə xeyli, küllü miqdarda insan, gənc, cavanlı, qocalı hamı gəlib mahnı oxumaq istəyir. Doğru. Mahnı oxumaq nədən irəli gəlir? Yəni, hamı da kütləvi şuurda belə bir, ictimai şuurda belə bir şey formalaşıb ki, yaxşı dolanmaq, nə bilim, böyük, iri, bağlı maşınlar sürə bilmək üçün ancaq gərək toyda müğənni olasın. Və ona görə də həmin müsabiqələrə küllü miqdarda adam gedirdi. İstedadı oldu, olmadı.
Bizdə amma bilirsiniz hamı düşündü ki, ən yaxşı və rahat yol elə toyxanaya gedib oxumaqdır. Çünki pul götürürsən və nə bilim, başın heç cür ağrımır. Yəni bir dəfə nəsə diskə bir nümunəvi mahnı yazdırırsan, ondan da işlər bitir. Çünki gəlib hamı disk qoyaraq oxuyan da yox. Yəni heç oxumaq əziyyətinə qatlaşmaq istəyən də yox. Sadəcə olaraq bizdə çox təəssüf ki, belə bir presedent yarandı. Yəni, Azərbaycanda dövlət büdcəsindən maliyyələşən media strukturları qaldı, SSR-i devrindən qaldı və müəyyən müddətdən sonra onlar yenə o məşhur Leninin kəlməsi olan təbliğatçı, təşviqatçı və ən dəhşətlisi də təşkilatçı rolunu ələ almağa başladılar, çünki bu dövlətdə oturan, hakimiyyətdə, hökumətdə oturan və ictimai siyasi məsələlərlə məşğul olan, ideologiya ilə məşğul olan bir qrup insana elə gəldi ki, media ancaq təbliğat və təşviqatdır. Media informasiya ötürücüsü deyil. Bizim ən böyük səhvimiz bundan irəli gəldi və sadəcə olaraq təsəvvürünüzə gətirin ki, tənqidçi və iqtisadi cəhətdən müstəqil olub yaşamaq istəyən media strukturları dövlət büdcəsindən və təbii ki, neft pulları da gəldi, həmin o strukturlara ayrılan vəsaitin həcmi də çoxaldı. Onlarla ədalətli rəqabət aparmaq mümkün olmadı. Yəni, burada həm çətinliklər olur, yəni özün dolanmalısan, özün keyfiyyətli əmtəyə verməlisən istehlakçıya ki, o da həmin əmtəni alsın, ondan istifadə eləsin və sən bunun vasitəsilə öz mövcudluğunu qoruyub saxlayasan. Məsələn, adi jurnalist belə deyək, o mənim üçün normal hesab elədiyim media strukturunun jurnalisti, tutalım, nisbi rəqəm deyirəm, 500 manat ayda qazanır. Amma o mən dediyim strukturlar, yəni büdcə və büdcədən yaxın mənbələrdən yəni yararlanan, maliyyələşdirilən strukturların işçiləri... Məmur bunlar, oliqarx mediyası deyirlər bəzən bunlara. Bilirsiniz, mən Azərbaycanda ümumiyyətlə oliqarxların olması, oliqarx deyilən adam tanımıram. Oliqarx özü nəsə bir iş görür. Bizdə ancaq məmurlardır, o siz dediyiniz kimi məmur dırnaq içində oliqarx. Və həmin strukturlardakı jurnalistlər 2-3 dəfə artıq məvacib qazanırlar. Mənim hətta keçmiş işçilərimdən biri, yəni indi keçmişdi o bir belə, həmin strukturlardan birinə, sonradan istehza ilə özə bacarıqlı istedadlı jurnalisti istehza ilə deyirdi ki, mənə burada heç bir iş görməməyim üçün xeyli yaxşı pul verirlər. Heç bir iş görməmək? Heç bir iş görməmək üçün, əgər görmək istəsə belə, istəsəydi ona o pulu verməzdilər yəni. Belə çıxır ki, zərərsizləşdirmək, yəni əlqolunu bağlamaq bu məqsədi daşıyır bunlar. Bəli. Qara qəpik məsələsinə toxundunuz. Qara qəpik məsələsinə, yəni dediklərinizdən belə anladım ki, həmin o qara qəpik səbəbdir ki, Elmar Hüseynovla bir vaxtlar çiyin-çiyinə çalışmış insanlar, jurnalistlər sonradan mirzələrə çevrildilər. Təbii, təbii. Burada bilirsiniz, müəyyən bir məqam da var. İş orasındadır ki, o bayaq söylədiyiniz ağzından od püskürən bizim həmkarlarımız. O zaman bir çoxları gəncdir. Yəni, mən gözümün qarşısından çoxsunun, belə deyək də, həyatı, fəaliyyəti gəlib keçib. Gənc, cavan, ailəsiz olanda bir söz var, deyirlər, proletariyatın zəncirlərindən başqa itirməyə bir şey yoxdur. Yəni, gəncliyə maksimalizm səciyyəvidir maksimalizm və gənclər bu barədə maksimalist və həqiqət uğrunda çalışan olurlar. Sonradan ailə qurulur, evlad
dünyaya gəlir. Evlatlar gəlir dünyaya və uşağa izah eləmək olmur ki, bala, mənim bu istədiyin oyuncağı almağa imkanım yoxdur, pulum yoxdur. Peşəsində dəyişə bilməzmi Elçin? Çoxsu dəyişdi. Bir çoxları gözəl peşəkarlar, gözəl jurnalistlər, gözəl redaktorlar, bir çoxları ümumiyyətlə jurnalistikadan getdi. Yəni, mənim üçün bu bir xeyli ağrılıdır. Ağrı olsa da, heç olmasa onlar simalarını qoruya bildilər. Yəni, xatirlərdə bir yaxşı jurnalist kimi qalıblar. Qorumadılar. Mənim aləmimdə bir çox qorumadı. Qalmadı. Nəyə görə? Çünki getdikləri yerlərdə onlar əvvəlcə, tutalım, tənqid elədikləri məmurlardan da betər işlərlə məşğul oldular. Yəni, qoşuldular olaraq, belə deyək. Yəni, təbii ki, bizdə məvaciblə rahat o, biz dediyimiz şəkildə dolanmaq mümkün deyil. Çox nadir hallarda bu mümkün ola bilər. Korrupsiyadan yazan jurnalist sonra gedib korrupsiyoner oldu. Təbii, yəni. Hər halda özü eləməsə də həmin sistemin bir vəsiləsinə, həmin zəncirin bir vəsiləsinə çevrilir. Problem və mənim üçün faciə budur. Ona görə deyirəm, molekulyar səviyyədə bizdə problemlər var. Elçin bəy, 11 il ötür Elmar Hüseynovun qətlindən. Bu 11 ildə biz hələ də onun qatillərini tanımırıq. Biz hələ də onun qatillərinin cəzasız qaldığını görürük və ümumiyyətlə sifarişçinin kim olduğunu bilmirik. Yəni, rəsmi olaraq bilmirik. Bunu yaxşı dediniz. Bəli. Niyə? Niyə bilmirik ki? Niyə bunun açılmasında maraqlı deyil məsul orqanlar? Söhbət ondan gedir ki, mən belə düşünürəm və əminəm ki, Elmar Hüseynovun qətli siyasi qətil adlandırıla bilər və siyasi qətildir. Və indi çalışın, yadınıza salın görək, hansı bir siyasi qətlin üstü açılıb ictimaiyyət üçün. Yəni, John və Edward Kennedy-dən tutmur heç birinin. Yəni, indi kimisə tutdular, Oswald-ı tutdular ki, hə, sən vurubsan. Ola bilsin, ateşi açmışdı, amma heç onun özü də hələ məlum deyil, o mu edib. Ona görə ictimaiyyət üçün bu belə qətillərin üstü heç vaxt açılmır və açıla da bilməz. Amma manipulyasiyalar getdi, misal üçün, siz də yəqin ki, izləmişsiniz bunu. Hacı Məmmədov olayında, Hacı Məmmədov bir vaxtlar onu öz üzərinə götürmək istədi. Sonradan bu MTN olayları ortaya çıxdıqdan sonra bir sıra mətbuat orqanları bunu məhz Akif Çovdarovun üstünə, yəni adına yazmağa çalışdılar. Belə deyək, rəsmi təsdiq olmadan belə. Siz necə düşünürsünüz? Bunların hər hansı bir rolu ola bilərdimi? Valla, mən belə işlərdə fərziyyələrə ümumiyyətlə istinad eləmək istəmirəm. Təəssüf. Hər şey ola bilər. Mən Hacı Məmmədovun bu işdə iştirakına belə ironiya ilə yanaşıram. Çünki bu adam artıq öz cəzasını alıbdır. Cəzası da çox böyükdür. Yəni, onun azadlığa çıxma ehtimalı demək olar ki, yoxdur. Ona görə onun üçün... Hətta sifarişçi nazirlərdən birindən aldığını demişdi. Sonradan həmin nazirdə həbsxana həyat yaşamalı oldu. Deyəcəklər, amma həmin nazir axı həmin itham üzrə həbs olunmadı. Tamam başqa şeylərə görə həbs olundu. Sadəcə olaraq o adam elədi ki, indi bir cinayəti qoyublar boynuma, yaxud bir cinayəti törətmişəm, cəzamı almışam, bir olsay, bir olsun, iki olsun, nə fərq edər ki? Yəni, o, nə bilim, bizim həmkarlarımızın, media orqanlarının izahdarması təbii bir şeydir, izahdarılmalıdır. Amma bilirsiniz, o daha çox, belə deyək, oxucu diqqəti cəlb eləmək belə məzmunu daşıyır. Mən belə düşünürəm. Çünki heç kimin əlində heç bir fakt yoxdur. Hə, kimsə mənə deydi ki, bilirsiniz, nənəmin rəfiqəsi filan kəsdən eşidib, o da nənəmə deyib, nənəm də filan kəsə deyib və belə düşünürük ki, bu belə. Bəli, fərzi irəli sürmək olar, amma fakt yoxdursa, yəni belə şeylərə yol vermək düzgün deyil. Əgər tutalım, Akif Çovdarovdursa, məbləm, Hacı Məmmədovdursa, bizdə belə bir tendensiya var ki, hər şeyi yıxılanın boynuna yıxmaq lazımdır. Ona görə mən belə şeylərin tərəfdarı deyiləm.
Tarixdə misal çəkdiniz, bayaq dediniz ki, siyasi qətillərin üstü heç vaxt açılmır. Əksər vaxtlar, belə deyək, açılmır. Bir qayda olaraq. Bir qayda olaraq, hə, açılmır. Ancaq bundan sonra biz itkilərlə rastlaşdıq. Yenə də sözə baskılar oldu, yenə də itkilərimiz oldu. Misal üçün, Rafiq Tağı, publisist, yazar, eyni zamanda həm də jurnalist ilə məşğul idi. Yolla gedərkən bıçaqlandı. Bəs, əgər belədirsə, bunların niyə? Və yaxud da sonradan ötən il hadisəsi və hələ də məhkəmə prosesi davam edən Rasim Əliyevin, məhkəmə döyülüb öldürülən jurnalist Rasim Əliyevin məhkəmə prosesi gedir. Yəni, bunların niyə qatilləri və yaxud da ki, məhkəmə prosesləri istintaqı düzgün aparılmır? Məqsəd nədir? Rafiq Tağının işi barədə, yəni onun işini də müəyyən mənada siyasi qətil kimi mən dəyərləndirirəm. Çünki o sifarişli qətil idi. Rasim Əliyevin qətlinə gələndə orada heç bir, mən başa düşürəm, sifariş yoxdur. Yəni, siyasi çaları yaxud da ictimai çaları bir şey yoxdur. Sadəcə olaraq artıq... Amma çalarlı bir şey yoxdur, deyirik biz bugünlərim. Amma bir məsələ vardı, bir düzəliş etmək mən istəyirdim. Rasim Əliyev ondan əvvəl Facebookda başqa formada təqibə məruz qalmışdı və Daxil İşlər Nazirliyinə müraciət eləmişdi bununla bağlı. Ola bilsin, o cür təhdidlər, o cür təqiblər bizim redaksiyada olanda da nə bilim, onlarla dəfə olub, yüzlərlə olub. Sadəcə olaraq biz o məsələləri həll edirdik. Mənim dediyim başqa da, Rasim Əliyevin qətli ilə bağlı ictimai şuurda belə bir fikir formalaşıb ki, jurnalistə nə edirsən et, sənə cəza yoxdur. Yəni, jurnalisti döymək də olar, söymək də olar, təqib də eləmək olar, təhdid də eləmək olar, hətta vurub öldürmək də olar. Onsuz da sənə heç nə etməyəcəklər. Mən öz praktikamızdan deyirəm, bizim həmkarlardan biri çoxdan söhbət edir. Bəlkə 12 ilin söhbətidir. Kütləvi aksiya zamanı əyinlərində pres yazılmış gödəkçi ola-ola qıraqda durublar. Yəni, bunlar baş verən hadisənin yanındadır. Sadəcə olaraq onu 6 polis işçisi, yəni xüsusi formada olan təyinatlılar, möhkəm kötəklənmişdilər. Və sonra deyirdilər ki, biz heç nə eləməmişik, amma bəxtimizdən, həmkarlarımızdan biri o şəkillə bir neçə şəkil çəkmişdi, onun döyülmə şəkilini. Çıxartıb qoyduq həmin o adamların şey, üzləri də görünürdü. Dedim, bax, hər halda bu üçünün üzünü burada dəqiq görmək olar. Söhbət kimdən gedirdi? Fərid Teymurxanlıdır. Hə, mən İdrak Əbbasov düşündüm, amma düşündüm ki, bəli. Yox, İdrakın məsələsi başqa idi yəni. Burada məndə İdrak vurulan yerdə şəkli yox idi yəni. Sonradan, sonradan bəli, hə, onun yerində yıxıldı. Onda sizdə çalışmırdı artıq, bəli. Yox, sonradan demirəm, idrak bizdə çalışanda bir... Onda da olmuşdu, bəli. Bir üç hadisəsi baş vermişdi. Yəni, sonradan qoyduq ortalığa ki, bəs bu nədir? Və o vaxt üçün sensasiyon bir şey idi ki, həmin 6 nəfərdən biri boynuna götürmüşdü bunu ki, günahkar mənəm. O yerdə qalan 5 nəfər demə, sadəcə olaraq onu jurnalisti döyməməyə çağırırlarmış. Axırda onun cəzası nə oldu? Polis sıralarından uzaqlaşdırdılar. Amma mən çox güman eləyirəm ki, bir müddət sonra o yenə də bərpa olub. Sadəcə olaraq bu barədə heç kim bilmir. Amma bu cəzasızlıq bir pis presedent yaratmır ki, yəni yaradı istənilən bu, şəxs, istənilən adamı küçənin ortasında jurnalisti döyə bilər, öldürə bilər və bundan ötürü bilir ki, gedəcək müvəqqəti bir neçə il həbs yatacaq və yaxud da ki, heç üstü açılmayacaq, bilinməyəcək kimdir, Rafiq Tağıda olduğu kimi, yəni həyatını sürəcək. Zatən ötən günkü Rasim Əliyevin məhkəmə prosesində onu döyən şəxs, Elşən, açıq bəyan edib ki, nə etmişəmsə yaxşı eləmişəm. Təbii, mən başqa şey gözləmirdim. Yəni, bu təbii olan şeydir, çünki cəmiyyətdə jurnalistikaya qarşı belə bir fikir formalaşıb, yaxud jurnalistlər haqqında. Bunun da müəyyən əsasları da var, çünki bilirsiniz,
jurnalistikaya heç bir aidiyyatı olmayan adam var. Küllü miqdardır özü. Əsas, əsr jurnalist olan tutalım 5 nəfərdirsə, 55 nəfər jurnalistikaya aidiyyatı olmayan adamlardır. Nə bilim, orada burada təhdidlə məşğuldurlar, pul alırlar, pul ötürürlər və söhbət də məndən soruşurdular ki, bu heç o sözdən xoşum gəlmir, yəni jurnalistikaya aid deyil, amma reketirik, reket deyilə bir Hı-hı. şey var. Həmin o reket jurnalistikası jurnalistlərin günahı deyil. Söyləmişəm, bir də söyləyirəm. Yəni, nə qədər ki bizim cəmiyyətdə rüşvət verib, rüşvət alıb və rüşvət verməyə hazır olan məmur və insanlar varsa, reket jurnalistikasının kökü kəsilməyəcək. Yəni, bir çoxları doğrudan da mən o cür adamları görəndə utanıram ki, mən də jurnalistəm, mənə də jurnalist deyə bilərlər. Amma bizim problemimiz bu deyil. Bizim problemimiz ondan ibarət ki, bizim ölkədə media ancaq təbliğatçı, təşviqatçı və təşkilatçıdır. Çox təəssüf ki, bizim bəzən hətta müxalifət, indi daha onlar da qalmayıb, müxalifət partiyalarına yaxın olan qəzetlər belə təbliğatçı, təşviqatçı və təşkilatçılıqla məşğul idilər. Bu jurnalistikaya tam yad bir xüsusiyyətdir. Belə olmamalıdır. Jurnalistikanın indi prinsipləri var, olanların haqqında çox danışmışıq. Hı-hı. Amma jurnalistika media qurumu müstəqil özünü dolandıra bilən və tənqidçi media olmalıdır. İndi bu yaxınlarda söhbət gəzirdi, hətta belə hökumət səviyyəsindəki Sovet dövründə bir əcaib bir struktur var idi. Narodni kontrol, yəni xalq nəzarəti. Ona oxşar bir şey bərpa eləsinlər ki, bəs indiki iqtisadi vəziyyətdə qanunlara riayət eləməyən, korrupsiya ilə məşğul olan, iş adamlarına göz verib işıq verməyən insanları bu həmin xalq nəzarəti strukturu kimi, təsisatı kimi bir şey vasitəsilə nizamlasınlar. Amma burada bir şey unudulur ki, və çox maraqlıdır bizim həmkarlarımızdan biri, ona mətbuatda məşhur yapçı deyirlər, Alqış Həsənoğlu. Yəni, Yeni Azərbaycan qəzetinin keçmiş redaktoru gözəl bir yazı ilə çıxış eləmişdi və bildirirdi ki, ictimai nəzarət funksiyasını daşıyan təsisat müstəqil, sərbəst və tənqidçi jurnalistikadır. Biz bu təsisatı məhv elədiyimiz üçün indi təzdən oturub, nə bilim, hansısa bir xalq nəzarəti strukturu haqqında söhbətlər aparırıq. Müstəqil, tənqidçi, demokratik jurnalistika xalq nəzarəti funksiyasını, ictimai nəzarət funksiyasını yerinə yetirəcək və yetirən təsisatdır. Yəni, biz jurnalistikanı dördüncü hakimiyyət adlandırırıq. Dördüncü hakimiyyət o deməkdir ki, yəni, necə deyim, indi dört qanun verici, icra edici, məhkəmə, bir də mətbuat. Yəni, bunların biri olmayanda, biri aksiyanda təsəvvür edin, bu biri var dörd ayaq üstə durursan, bir də var üç. Problem bundadır. Bugünkü günü həmin dövrdən bugünə necə gəldik və nə formada gəldik, bütün bunlar barəsində sizin baxışlarınızı, görüşlərinizi eşitdik. Bugünkü günü daha ağır durumdadır, deyirsiniz, media və mən həbsdə olan jurnalistlərimizlə yada salmaq istəyirəm. Aynaz Erkalının elə bir əməkdaşı Rauf Mirqədirov həbsdədir, Xədicə İsmail həbsdədir, Pərviz Həşimli həbsdədir və digərləri Seymur Həzi həbsdədir və bir çoxları həbsdədir, demək olar ki. Yəni, bugün jurnalistlər də bunlardan ötürü, vaxtı ilə hansısa bir hadisə baş verəndə, kimisə hüquqlarını müdafiə komitəsi, kimlərsə çox böyük işlər gedirdi. Amma bu günlərim sanki süsləşib hamı. Elə bir təəssüf ki, elə bir tendensiya da var. Müəyyən məqamlarda, məsələn, Xədicə İsmail ilə bağlı çox fəaldır bir çox strukturlar. Yəni, Xədicəni
Amerikanın səsində, Washingtonda da çalışıb o. Sonra Azadlıq Radiosunda da çalışıb. Xəzicəni, yəni... Beynəlxalq media onu tanıyırdı. Media onu tanıyır, özü bəli. İngilis dilli idi, gözəl İngilis dili var onun. O CCPR-ın üzvüydü. Yəni onu tanıyırlar. Rauf Mirqədirovu da kifayət qədər yaxşı tanıyırlar, amma Raufun məsələsi tamam başqa səpkidə gedir və mən bilirsiniz, bir çox insanlardan da küsmək demərəm, qəlbim sınıb nə mənada. Çünki yaxın və düşüncə tərzinə görə eyni adam saydıqların bir çoxlarına da müraciət eləyəndə deyirlər, yox, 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 məni bu işə qatmayın. Amma Raufun müdafiəsi gedir, Rauf sabah məhkəməsidir, ikinci iclas olacaq apellyasiya məhkəməsində. Mən hər halda apellyasiya məhkəməsinin son qərarı olmayana dək, belə deyək də, ümidimi itirmək istəmirəm. Və hələ də itirməmişəm ümidimi, çünki Raufun işi tam qurama bir işdir. Raufun, yəni məntiqə sığmayan bir xeyli məqamlar var, tutalım. O işdə əsas, belə deyək, figurantlar Leyla və Arif Yunuslar idi. Yaxşı ki, azadlıqdadırlar. Onları sərbəst buraxıblar, amma o işin gedişatında onların, belə deyək, işə cəlb etdikləri güya. Rauf Mirqədirov hələ də içərdədir. Nə deməkdir bu? Tam məntiqsizlikdir. Yəni, əgər apellyasiya məhkəməsi sabah mı, yaxud ondan sonraki iclasların birində Raufa bəraət verib, onu azadlığa buraxsa, birincisi bu vicdan və siyasi məhbuslar məsələsində Azərbaycanın yəni irəliyə bir addım atdığına bəli. Və prezident yaratdığına bir nümunə ola bilər. İkincisi, bizdə hələ də məhkəmənin ədalətli və müstəqil olduğuna bir nümunə ola bilər. Məsələn, konkret bir misal çəkmək istəyirəm. Maksimum bir həftə bundan əvvəl Cümhuriyyət, Türkiyənin Cümhuriyyət qəzetinin baş yazarı Dündarı Can Dündar. Can Dündarı və onun Konstitusiya Məhkəməsi azad elədi. Konstitusiya Məhkəməsi azad elədi və Cümhuriyyət qəzetinin manşeti təxminən belə idi ki, Türkiyədə hələ də müstəqil məhkəmə var imiş. Yeri gəlmişən, Rəcəb Tayyib Ərdoğanın da çıxışı Konstitusiya Məhkəməsinin qərarına hörmət etmirəm və bu böyük də səs göstərib oldu. Hətta özünün təmsil olunduğu partiya ona qarşı çıxdı və ona qarşı bəyanat verdi. Ona qarşı bəyanat verməklə yanaşı ondan əvvəl həmin qərarı dəstəkləyən AKP üzvləri belə onun, yəni Rəcəb Tayyib Ərdoğanın bu çıxışından sonra bir çoxları fikrini dəyişdirdi də belə. Yəni onu da elədilər, bunu da elədilər. Amma hər halda Türkiyədə belə prezidentlər var. Və bunu göstərmək üçün təbii indi bunu eləmək üçün... Can Dündar casusluq ittihamı ilə səhv etmirəm, səhvsə olmuşdur, bəli. Həmin şey Raufdadır, yəni vətənə xəyanət, casusluq, nə biləm nə. Amma, yəni, gülməlidir. Maraqlı məsələ budur ki, Elçin mənim, maraqlı məsələ budur ki, Rauf Mirqədirovu MTN saxlayıb. Bəli. Və bu günlərim MTN artıq yoxdur. Eyni zamanda Pərviz Həşimliyin də MTN saxlayıb. Və MTN-in saxladığı bəyaqları misal çəkdik. Arif Yunus, hansı ki Rauf Mirqədirovla onun yəni işini birləşdirməyə çalışırdılar. Bir o formada ki, yəni bir-birinlə əlaqəli olduğunu söylüyürdülər. Eyni işdə olduğunu söylüyürdülər. Arif Yunus artıq, yəni xoş ki, azadlıqdadır. Onu azad ediblər. Niyə jurnalisti hələ həbsdə saxlasınlar ki? Bilirsiniz, mənə elə sual verirsiniz ki, mən ona cavab verə bilməyəcəm. Nəyə görə? Çünki bütün... Əslində demişdiniz, məntiqsizlikdir. Sağlam məntiqə görə buraxılmalıdır, çoxdan buraxılmalıdır. Çünki həmin o MTN dediyimiz qurum yoxdur artıq. Yoxdur, bəli. Yerinə iki təhsisat yaradılıb. Raufu və elə Pərviz Həşimini də o antiterror departamenti güdüb və saxlamışdı. Həmin departamentin bütün əməkdaşları, sabiq əməkdaşları içərdədir.
Hətta Raufun işinlə bilavasitə məşğul olan İlqar Əliyev, yəni departament rəisinin müavini idi. O artıq yoxdur. Artıq yoxdur. Özünə qəsd elədi. Müəmmalı şəkildə. Təbii müəmmalı şəkildə. İndi o tamam başqa bir şeydir. Rafa adiyyatı yoxdur. Amma hər halda indi bunları cani kimi həbsə salıblarsa, Rafın işinə baxış tamam dəyişməlidir. Yəni, günah bunlardaymış və ona görə də ali devlət strukturları həmin nazirliyi ümumiyyətlə ləğv elədilər. Və bu insanların, bu departamentin bütün işçiləri hamısı tutulubdur. Və nə qədər burada biabırçılıqlar ortaya çıxır. Yaxşı, belədirsə, deməli, bunlar Rauf'a qarşı da düzgün hərəkət eləməyiblər. Yəni, baxış bucağı dəyişməlidir. Elçi, mən artıq vaxtımız bitir, çox az vaxtımız qalıb. Bir suala cavab istəyirəm. Hara gedirik? Sonda işıq varmı? Bilirsiniz, bugün həmkarlarımızdan biri də soruşdu, dedi, bəs mən dedim, batırıq, deyir, nə tərdi? Fizikada ümumiyyətlə belə bir şey var. Hansısa bir cisim mayenin içində aşağı gedir, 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 o dib var. Dibə dəyəndə qalxmalıdır yuxarı. Təzik. İndi vacib deyil ki, tam üzə qalxsın, amma hər halda o dibə dəyib də qalxmalıdır. İndi biz o dibə dəyməliyik görünür. Dəyəndə bəlkə qalxdıq. Ümid edək ki, qalxacaq. Təşəkkürümü bildirəm. Gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün qonağımız jurnalist Ayna Zerkala, keçmiş Ayna Zerkala qəzetlərinin baş redaktoru Elçin Şıxlı idi. Biz bugün Elmar Hüseynovun qətlinin 11 ilinə və medianın durumundan danışdıq. Aktual verişi burada işini yekunlaşdırır. Növbəti görüşləri də salamat qalın.